Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizləri salamlayıram. Sizlərə Xırdalan şəhərində, Misir Parkının yaxınlığında, KFC və McDonald's yeni restoranların yanında yeni tikili bir binanın, çox mərtəbəli binanın orta mərtəbəsində sizlərə yeni təmirdən çıxmış belə bir gözəl iki otağa düzəlmə mənzil çəkib təqdim edirəm. Təqdimat hissəmizi başladım evimizin qonaq otaq hissəsində. Gördüyünüz kimi, bura evimizin qonaq otaq hissəsidir, dəyərli izləyicilər. Qonaq otağımızın başdan şəbəkə qapı ilə belə bölünmə, gördüyünüz kimi qara rəngdə şəbəkə qapı ilə bölünmə, mətbəximizdə keçid var. Bura evimizin mətbəx hissəsidir. Mətbəx mebelimiz də tavana qədər hamısı yığılıb, tam təchizatlıdır. Bura soyuducunun yeridir. Gördüyünüz kimi qaz peçi, aspirator hamısı quraşdırılıbdır. Metlo olan hər bir hissə isti döşəmədir. Dəhliz hissə, hamam otağı və mətbəx. Mənzilə dair bütün kanallar mövcuddur. Qaz, su, işıq daim fasiləsizdir. Evimizin ümumi sahəsi 50 kvadrat metrdir. Dediyim kimi sənəd çıxarışdır. Baxın, bura giriş hissəsidir, dəhliz hissəsidir. Geniş ölçüdə evimizin dəhlizimiz var. Baxın, dəyərli izləyicilər, burada yerləşir evimizin yataq otağı. Geniş ölçüdə evimizin yataq otağımız var. Yataq otağımızdan da eyvanımıza giriş-çıxış mövcuddur. Gördüyünüz kimi kombi, aparatı hamısı quraşdırılıb, kollektor sistemi və mənzilimiz birbaşa mərkəzə baxır. Baxın, dəyərli izləyicilər, bu hissə McDonald's restoranıdır. Binamızın iki geniş müasir sürətli lifti mövcuddur. Qaz, su, işıq daim fasiləsizdir. Qiymət 115 min manat. Əlaqə nömrə 077 717 91 90 və sizlərə sonda gördüyünüz kimi burada yerləşir evimizin ümumi hamam otağı, duş kabinə kimi hamısı quraşdırılıbdır. Moydadırına kimi, hamısı dəyərli izləyicilər, işıqlı güzgüsünə kimi və tam təchizatda. Əlaqə nömrəm 077 717 91 90 ətraflı məlumat üçün zəng eləyə bilərsiniz. Sağ olun, sağlıqla.